Bugün bizi izleyenlere salamımızı salamızı getirik. Bugün gidemeyi bugün biz size göstereceğiz ki yani su ile dırnakların laklanması, su ile manikür necə hazırlanır. Bize lazım olacak adice otak şeraiti temperaturunda su yani çok da isti, isti su yok adice dırnaklar ki su yani otak şeraitinde olsun. Yani ki dırnaklarımızı silmek için bize lazım olacak manikürü lakı temizleyen təmizləyici bir maye və hamımızın evlərində var, gördünüz kimi, indi çöplərindən, yəni baxın bu çöplərdən. Və bir də ki, əgər sizə hansı rənglər lazımdırsa, demək 3, 4 və ya qədər 5 rəngarəng laklardan istifadə edəcəyik. Və bir də ki, yadınızdan çıxdı, qeyd etmək istərdim ki, bir də bizə lazımdır. Baxın Belantina, demək kağız kleylər. Kanalımıza baxın, bizi izləyin, xahiş edirəm ki kanalımıza üzv yazılın çünki maraqlar və təkliflərinizə ehtiyacımız vardır. Bizimlə əlaqə saxlayın. Demək göstərdiyimiz əşyalar bizə artığı, sizə və bizi artıq məlumdur. Bir də qeyd etmək istərdim ki, yəni dırnaqlarımız tamamilə təmiz olmalıdır. Yəni artıq əlavə başqa bir lak olmamalıdır. Yəni silib təmizləyirik ki, artıq biz göstərdiyimiz kimi, gördüyümüz kimi demək ə, bu kağız kleyi dırnaqlarımızın ətrafını səliqə ilə bükəcək. Bundan əvvəl biz ə, demək su ilə necə nə hazır, hazırlamalıyıq? Su ilə hazırlamalıyıq demək ki, hər lakdan bir damcı bu suyun üzərinə Ə, əlavə edək. Demək, suya hər mankurlardan bir damcı əlavə edək. Demək, yenə əlavə edirik bir-bir rəngləri. -bir Belə bir şey. Demək, hazırladıq. Sonra bu şəkildə bunun mərkəzinə bax, lazım. Zənglərini qarıştırır. Görürsünüz kimi artıq dırnaqlarımızı bu şəkildə, yəni skocla ə tə bu yapışqanlı kağız kleylə bağlamışam barmağımızı düz bunun ortasına belə çəkək aha sal